Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Bütün dünya da bunu belə qəbul edir. Beynəlxalq ictimaiyyət də Dağlıq Qarabağdakı qondarma seçkini tanımır. Hətta bununla bağlı ard-arda bəyanatlar da yer. Amma bütün bunların fonunda sakitliyə qərq olan bir təşkilat da var. Avropa Şurası, Parlament Asambleyası. Bu susqunluğun arxasında dayanan hansı məqamlardır? Bütün təşkilatlar, o cümlədən Avropa təşkilatları bəyan edirlər ki, biz bu seçkiləri tanımırıq. Və bir mənalı bunun mənası odur ki, Dağlıq Qarabağ Azərbaycandır. Avropa Şurası, Parlament Asambleyası niyə susur? Niyə bunu demir? Sual aydındır. Ona görə ki, orada cəmləşən anti-Azərbaycan qüvvələr, erməni pərəz qüvvələr, onlar Azərbaycana düşmən gözü ilə baxırlar. Və bizə qarşı o təşkilatdan gələn bütün iradlar onların heç bir əhmiyyəti yoxdur. Mən demişəm, bir də demək istəyirəm, onların qəbul etdikləri qətnamələr, qərarlar mənim üçün kağız parçasından artıq deyildir. Doğrudan da beynəlxalq ictimaiyyətin Dağlıq Qarabağdakı qondarma seçkini tanımadığı, bununla bağlı bəyanat yaydığı halda Aşbanın davranışına başqa ad vermək mümkün deyil. Bunun yalnız bir adı var, düşmənçilik. Millət vəkili Cavanşir Feyziyev xatırladır ki, ATƏT-in Minsk qrupunun həmsədrləri, ATƏT Parlament Asambleyası, Avropa İttifaqında 30-a yaxın ölkə, NATO, Türk Şurası, Qoşulma Məhrəkatına üzv olan 120 ölkə, İslam Əməkdaşlıq Təşkilatında birləşən 50-dən çox ölkə, ATƏT-də təmsil olunan 50-yə yaxın ölkə qondarma seçkiləri tanımayıb. Dağlıq Qarabağın Azərbaycanın ayrılmaz hissəsi olduğunu bəyan ediblər. 50-dən çox ölkəni öz sıralarında birləşdirən Aşpa kimi böyük bir siyasi qurum üçün belə bir hadisəyə Dağlıq Qarabağ ərazisində və nəticə itibarilə Avropa Şurasına daxil olan ölkələrdən birinin ərazisində keçirilən qondarma saxta seçkilərə münasibət bildirilməməsi əlbəttə təəssüf edicidir. Çox təəssüf ki, Avropa Şurası adətən belə deyək də, insan hüquqlarına hər zaman çalışan, demokratiyanı qoruyan bir təşkilat bu cür vacib bir məsələdə, yəni ki, onun üzvü olan ölkədə pozulan hüquqların mənbəyi olan bu münaqişə ilə bağlı heç bir münasibət bildirməyib. Həqiqətən də bu xoşa gəlməz bir hadisədir iki tərəfli münasibətlər üçün və mən düşünürəm ki, gələcəkdə bu növbəti mərhələdə, növbəti dövrlərdə iki tərəfli münasibətlərin gedişinə çox böyük təsir göstərəcək. Qeyd edək ki, Azərbaycanın işğal edilmiş ərazilərində işğalçı Ermənistan tərəfindən təşkil olunan qondarma parlament və prezident seçkiləri martın 31-də keçirilib. Koronavirus pandemiyasının yayıldığı dövrdə bu cür dırnaqarası seçkilərin keçirilməsi açıq şəkildə Ermənistan və qondarma rejimin xislətini bir daha göstərir. Bir daha sübut olunur ki, onlar öz çirkin oyunlarını davam etdirməkdən çəkinmir, qondarma seçki şousu yaradırlar. Kərəm Ələskərov, Teymur Hüseynov, Əhməd Məmmədov, ATV Xəbər.